Tar kamança dinləyən zaman gəlirsən marağa, o səs bizə doğmadır, bal kimi yayılır qulağa. Bax o cürdə gecə narahat yatmayan uşağa, ananın həzin laylası sanki tarın səsidir. Kamança da eynilə körpə nübarın səsidir. Bəzən lap incə, bəzən ərşə çıxır ayə o səs, susmayan körpəni susturan səsdir sayə o səs. Dünyada yox elə səs bənziyə laylaya o səs, uşağı məst eləyən məsti xumarın səsidir. O səs həm korun, həm lalın, həm də karın səsidir. O elə səsdir musiqidən də ilk yadda qalır. Ömrün hər bir çağında hər bir adam yadına salır. O elə səsdir, səslənəndə körpə könlünü alır. Bülbülün cəhcəhidir, həm gülüzarın səsidir. Xəstə könlü dilləndirən dilizarın səsidir. O müqəddəs sayılır əhdinə hər sadiq üçün. Dünyaya yeni dil açan körpə uşaq natiq üçün. Nə cür ki ruha qidadır sevən hər aşiq üçün. Qeybdə nəsrət-i intizarda yarın səsidir. Elə bil incə yağan yağışın narın səsidir. Ananın həzin laylası sanki tarın səsidir. Kamança da eynilə körpə nübarın səsidir. Allah bütün anaları qorusun, dünya durduqca var olsunlar. Bütün ana adına layiq olan hər kəsin əlindən öpürəm.